الله أكبر الله أكبر. Qur'an-ı Kerimdə Hazreti Nuh Aleyhisselamın oğlunun barəsində Allah Təbarək Teala nə buyurur? Buyurur ki, innəhu ləysə min əhlik. O ki, Hazreti Nuh Aleyhisselamın gəmisinə minmədi, onda Allah xitab elədi ki, ya Nuh, sən niyə narahat olursan? O sənin əhlindən deyil, innəhu ləysə min əhlik. O sənin əhlindən deyil, əhli əyalından deyil və nigaran da olma. Cismi cəhətdən, bioloji cəhətdən sənin evladındır, amma sənin əhlindən deyil, Allahdan deyil. İmam Rıza əleyhissalam bu ayənin təfsirində buyurur ki, bizim şiələrimizin bəziləri də bu cürlədir bizə nisbəti. Onlar bizdən bizim əhlimizdən deyil, şiədirlər, sevgiləri var, məhəbbətləri var, amma bizdən deyil. Hər bir şiə, hər bir mömin əhl-i beytdən hesab olunur. Buyurur ki, bəziləri bizdən deyil, amma bəziləri var, Peyğəmbər nə buyurdu Salmanın bayrasına? Əs-Salmanun minna əhləl beyt, əhləl beyt. Salman biz əhl-i beytdən, Ərəb də deyildi. Əcəm idi. Amma Peyğəmbər onun barəsində buyurur ki, Salman minna əhlul beyt. Salman biz əhl-i beytdəndir. Bizdən hesab olunur. Görürsən, bioloji deyil. İnsan bir həd ola bilər ki, İmam Zaman ağa deyək ki, bu cavan bizdəndir. Xoş o cavanın halına ki, İmam Zaman deyək ki, bu cavan bizdəndir. Biz əhl-i beytdəndir. Buna insan özünü hazırlamalıdır. Bunun üçün hazır olmalıdır. Yenə deyirəm, bu bizim əzadarlığımıza, mövludumuza toxun gətirməsin. Bunun kənarında, vacibatın kənarında bu müstəhabbatları yerinə yetirəndə əhl-i beytə rabitə yaradır. Əhl-i beytə məhəbbət daha da möhkəmlənir, daha da güclənir. Səd ibn-i Məsud, hamınız filmdən yadınızda olar. Muxtar Səqəfinin əmisi idi. Mədainədə ki, İmam Həsən əleyhissalamı himayə elədi, öz evində saxladı. Səd ibn-i Məsud çox mömin və təqvalı bir şəxs idi. Əli əleyhissalamın səhabələrindən idi. Əli əleyhissalam Nəhcül Bəlağədə onun barəsində bir gözəl cümlə buyurur. Buyurur ki, İnnəkə əddəytə xəracək və ətətə rəbbək və ərzəytə imamək. Buyurur ki, yəbnə məsud, həqiqətən sən xərc elədin öz malını, öz mülkünü Allah yolunda. Varını, dövlətini Allah üçün xərc elədin, istifadə elədin. Və ətətə rəbbək, Rəbbindən də itayət elədin. Allah nəyi haram eləmişdi, nəyi halal eləmişdi, onun hamısına riayət elədin. Və ərzəytə imamək və öz imamını da razı saldı. Ondan buyurur ki, Allah sənin aqibətini xeyirli eləsin. Allah sənin yerini behiş qərar versin. Ox insanın xoş halına ki, imam onun barəsində dua edir. İmam ondan razı olur. Hər bir mömin, hər bir cavan, oxumalıdır imamətinin həyatını, imamını tanımalıdır və onların bizdən istədiyini bilməlidir. Yoxsa ki, kör-köranəliklə mümkün deyil. Kör-köranəliklə insan heç bir tərəfə çıxa bilməz. Gərək örgənəsən, baxasan. Fəqət Şeyx Kuleyni 1600 hədis nəqlidir. Açın, oxuyun, görün o hədislərdə imam bizdən nə istəyir, nəyi görmək istəyir. Elə eşidirik moizələrdən, minbərlərdən. Minbər moizə kifayət eləmir. Minbər moizə ümumi auditoriya üçündür. Amma istəyirsən dinini dərk eləyəsən, gərək oxuyasan, örgənəsən, elm əldə eləyəsən. Bir nəfər gəldi İmam Sadiq əleyhissalamın yanına, dedi, Yəbnə Rəsulillah, biz sizin şiələrinizdən və Mədinədə də bizi incidirlər. Sizin şiəniz olduğunuza görə bizi məsxərə eləyirlər, incidirlər, mən çox narahatam. İmam başını aşağı saldı, ondan buyurdu ki, mən iştəd də vərə, sən bizim şiələrimizdən deyilsən.
bizi sevə bilərsən, amma bizim şiələrimizdən deyilsən. Bizim şiəmizə söz atmaqla narahat olmaz. Bizim şiəmizin təqvası olar. Birisi də Xorasandan durdu, gəldi, dedi, Yəbnə Rəsulillah, Xorasanda bilirsiniz sizin nə qədər şiələriniz var, nə qədər sizin tərəfdarlarınız var. Dedi, orada heç qəni fəqirə kömək edir. Dedi, var ya, amma azdır. Dedi, orada birinin müşkünü olan müşkünün dağınca gedənlər var. Dedi, var, amma azdır. Dedi, filan şeylər var. Dedi, var, amma azdır. Dedi, onda bizim şiələrimiz dedi. Şiə nədir, muhib nədir, bunu ayırmaq lazımdır. İtayətin yolunu öyrənməliyik. Tək namaz, tək mövlud, tək əzadarlıq, bu kifayət eləmək. Bu din demək deyil. Bu din demək deyil, elə mən namaz qıldım, dindar oldum. Dindarlıq tamam başqa şeydir. Namaz qılmaq tamam başqa şeydir. Bir dənə namazın oldu, amma başqa əməlin olmadı, bu dindarlıq deyil. Dindar, yəni dini olana deyərlər, dininə əməl eləyənə deyərlər. Dinin o qədər sahələri var, namaz kimi vacib, o qədər sahələri var. Bir sütunu namazdır.